Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün paylaşın. Prezident Administrasiyasının sabiq rəhbəri Azərbaycan Milli İlmir Akademiyasının Prezidenti Ramiz Mehdiyev Azərqaz İstehsalat Birliyinin əməkdaşları tərəfindən cərmələnib. Hürriyet.az saytında verilən məlumata görə Ramiz Mehdiyev Novxanda yerləşən villasının qaz borcunu illərdir ödəməyib. Bu müddət ərzində Azərqaz əməkdaşları mavi yanacağa görə borcun miqdarını hesablaya bilməyiblər. Çünki sayğac içəridə quraşdırılıb və onların villaya daxil olmasına icazə verilməyib. Məlumata görə bu günlər Azərqaz rəhbərliyinin göstərişi ilə Ramiz Mehdiyevin villasına daxil olan əməkdaşlar Prezident Administrasiyasının sabiq rəhbərini 16 min manat həcmində cərmələyiblər. Rəsmi məlumata görə son bir ildə 186 min insanın təqaüdü kəsilib. Kasıb insanlar az maaş aldıqları üçün pensiya fonduna pul yığılmır və onlar qocalar üçün nəzərdə tutulan təqaüdü ala bilmirlər. Bu sözləri Kanal 13-ə müsahibəsində Milli Şuranın Koordinasiya Mərkəzinin və Müsavat Partiyasının üzvü Tofiq Yaqublu bildirib. O, əlavə edib ki, təqaüd əsasən ehtiyacı olandan çox ehtiyacı olmayana verilir. Sosial təqaüdlərin isə təyin edilməsi üçün dövlət işində çalışmaq mütləqdir. Məmurların, deputatların maaşlarının artırıldığı bir vaxtda ehtiyacı olan insanların pensiyasının kəsilməsi və pensiya yaşının ildən ilə artırılması necə ədalətli ola bilər? Onsuz bu şəraitlə, bu səfilliklə pensiya yaşını görmək də hər kəsə qismət olmur. Müsahibimizin də bildirdiyi kimi, pensiya fonu Fonduna ödəniş edə bilməyən vətəndaşlar təqaüd yaşları gəldiyi zaman ya övladlarından asılı olur, ya da başqa insanlardan mədəd umurlar. Bir başqa bir məlumat çıxdı. Deməli, məlum olur ki, bu Azərbaycanda pensiyaların verilməsinin yeni qaydaları, yəni diferensiallaşmış bir qayda tətbiq edildi. Və o qayda tətbiq edilənə qədər Azərbaycanda cəmi 15 min qocalığa görə pensiyalı adam var idi. Qocalığa görə. İndi 110 mindən çox adam. Təsəvvürsünüzmü? 100 min adam, 95 min adam artıq pensiya ala bilmir. Çünki elə oyun qruplar, elə sistem qruplar ki, əksəriyyət üçün əl çatan deyil. Əl çatan bizim kimlər üçündür? Məhz bax polis işçiləri, prokurorlar, hakimlər, dövlətdə çalışanlar. Bəli, dövlət orqanlarında çalışanlar və ən yüksək maaşları da onlar alır. Baxın, bir təzadə baxın. Kasıb insanlar bir kasıbçılıqla həyatını gətirirlər, 60-70 yaşa çatdırırlar, düzəməlli maaş almırlar və o az maaş aldıqlarına görə onlarda pensiya yığımı, o fonda pul yığılmır və bu yüzdən də onlar pensiya ala bilmir. Səbail rayon məhkəməsi ictimai fəal Bəxtiyar Hacıyevin Prezident İlham Əliyevə qarşı iddiasına baxmaqdan imtina edib. Bu barədə Bəxtiyar Hacıyev Facebook hesabında yazıb. Onun sözlərinə görə hakim Şahin Abdullayev qərarı əsaslandırıb. Bəxtiyar Hacıyev hesab edir ki, dövlət başçısının rəsmi səhifəsi Prezident Administrasiyası tərəfindən idarə olunur. Belə olan halda Prezident cavabdeh sayıla bilməz. Belə ki, iddiaçı özü başqa şəxsləri səhifənin administratoru hesab edir, deyə hakim bildirib. İctimai fəal dövlət başçısı İlham Əliyevin rəsmi səhifəsi tərəfindən bloklandığını və onun statuslarına şərh yazmaq imkanından məhrum edildiyini pozuntu sayıb. Bundan sonra məhkəməyə müraciət edib. Hacıyev hakimin argumentlərini əsassız sayıb və təkrar məhkəməyə müraciət edib. İndi o, cavabdehlər kimi həm prezidentin, həm də prezident administrasiyasını cəlb olunmasını tələb edir. Hacıyev hesab edir ki, prezidentin səhifəsində onun bloklanması ifadə azadlığına zəmanət verən Konstitusiya və Avropa İnsan Hüquqları Konvensiyasının pozulmasıdır. Sergey Lavrov saxlanılan ermənilərin hərbi əsir olmadığını etiraf edib. Əgər dəqiq olsaq, 9 noyabr bəyanatında qeyd olunan hərbi əsirlər həmin vaxta qədər əsirlikdə olanlardır. Bunu Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov, erməni həmkarı Ararat Mirzoyanla danışıqlarının yekunlarına dair birgə mətbuat konfransında deyib. O bildirib ki, Azərbaycandakı erməni hərbçilər 9 noyabr bəyanatından sonra noyabrın sonunda saxlanılıblar. Lavrovun sözlərinə görə, bütün bunlara baxmayaraq Rusiya prezidentinin
Azərbaycan Prezidenti İlham Əliyev ilə təmaslarında, eyni zamanda digər səviyyələrdə Azərbaycan tərəfinə siqnal göndərilir. Saxlanılanların şərt irəli sürmədən azad edilməsinə çağırış edilir. Bu, vacib humanitar addım olardı. Biz bu mövqeydən çıxış etməyə davam edəcəyik. Əlbəttə ki, yekun qərar bizdən asılı deyil. Biz bütün qarşılıqlı inam tədbirlərini aktiv şəkildə dəstəkləyirik deyə Rusiya Xarici İşlər Nazirliyi başçısı vurğulayıb. Amerika Birleşmiş Ştatları məğlub oldu və Afqanistanda öz hədəflərinə çata bilmədi. Bunu Talibanın rəsmi nümayəndəsi Zəbiullah Mücahid deyib. Onun sözlərinə görə Taliban bundan sonraki dönəmdə Amerika Birleşmiş Ştatları ilə yaxşı münasibətləri bərpa etmək niyyətindədir. Qeyd edək ki, qoşunların Afqanistandan çıxarılması Kabil küçələrində havaya ateş açmaqla qeyd olunub. Taliban isə hava limanında zəfərini qeyd edib. Əlavə edək ki, bugün Amerika Birleşmiş Ştatları qoşunları 20 il sonra Afqanistan ərazisini tamamilə tərk edib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, sentyabrın 1-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin yağmursuz keçəcəyi gözlənilir. Gecə bəzi yerlərdə zəif duman olacaq. Şimal-şərq küləyi gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 23-26, gündüz 32-36 dərəcə isti. Bakıda gecə 23-25, gündüz 33-35 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan aşağı 758 mm civə sütunundan 755 mm civə sütununa inəcək. Nisbi rütubət gecə 60-70, gündüz 40-45% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz olacaq, lakin gündüz bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı gözlənilir. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 20-25, gündüz 33-38 dərəcə isti. Dağlarda gecə 13-18, gündüz 23-28 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.